Azərbaycanda mövcud pensiya yaşı uzun müddətdir ki, müzakirə mövzusuna çevrilib. Belə ki, pensiya yaşının qadınlarda 63,5 kişilərdə isə 65 yaşa qədər artırılması ictimaiyyət tərəfindən heç də bir mənalı qarşılanmır. Bu isə müxtəlif səbəblərlə izah edilir. Onlardan biri odur ki, bugün bir sıra dünya ölkələrində vətəndaşlar daha erkən pensiyaya çıxmaq imkanına malikdirlər və ömrünün qalan hissəsini istirahətə həsr edirlər. Hətta bugün yaşlıların turizmi məhz bu yaş həddi üçün nəzərdə tutulub və milyonlarla yaşlı turist bu turizm növündən istifadə edirlər. Digər əsas səbəbi isə odur ki, vətəndaşlar bugün ölkədə orta ömrün çox da uzun olmadığını və mövcud pensiya yaşının bu imkandan yararlanmağa imkan vermədiyini düşünürlər. Burada indiki pensiya kapitalının toplanması da vətəndaşlar üçün əlavə bir problemdir. Bugün postsovet ölkələrinə pensiya yaşı ilə bağlı açılan statistikaya görə Azərbaycan ən çox pensiya yaşı ilə ilk sırada qərarlaşıb. İkinci sırada isə onu Ermənistan təqib edir. Digər ölkələrdə isə pensiya yaşı ölkəmizdən dəfələrlə azdır. Hətta Özbəkistanda qadınların pensiya yaşı 55, kişilərdə 60-dır. Türkmənistanda bu nisbət qadınlarda 57, kişilərdə isə 62. Rusiyada qadınlarda 57, kişilərdə 62 yaş həddindədir. Qeyd edək ki, hətta bəzi ölkələrdə pensiya yaşının artırılması kütləvi etirazlara səbəb olur. Məsələn, dünən Fransada pensiya yaşının 2 il uzadılması nəzərdə tutulan mübahisəli islahat əleyhinə 14-cü ümummilli kütləvi tətil və nümayişlər keçirilib. Ölkəmizdə isə pensiya yaşının artırılması ilə bağlı hətta bəzi millət vəkilləri ekspertlər tərəfindən etiraza səslənsə də, bu məsələ ilə bağlı heç bir müsbət nəticə əldə edilməyib. Hətta müvafiq dövlət qurumu hazırki pensiya yaş həddinin doğru olduğunu əsaslandırmağa çalışır. Nəzərə alsaq ki, orta ömür təxminən 73 ildir, 12 ildə hökumət gözlənilən pensiya dövrü elan edib. Belə olan halda ən yaxşı hal Azərbaycanda pensiya yaşı 61 olmalıdır. Ancaq dünya ortalamasına yola çıxmış olsaq, Azərbaycanda pensiya yaşı 59-dan yuxarı olmamalıdır. Heç kimin, ictimaiyyətin də fikri nəzərə almırlar. Faktiki olaraq, 2017-ci ildə əmək pensiyaları haqqında qanun edilən dəyişikliklərin hamısı ölkədə pensiya əlçatanlığını zəiflədən addımlardır. Fundamental şəkildə pensiya hüququnun məhdudlaşdırılmasını aparan yoldur. Bununla bağlı öz mövqeyimizi bildirmişik. Cəmiyyətdə də bunu tələb var. Ancaq hökumətin mövqeyi aydındır.